Bugünkü müzakirəmizdə də bu məsələ belə qırmızı xətt kimi keçdi ki, hər şeyin kökü uşaqlıqdan qoyulur. Bu təhsilə də aiddir, tərbiyəyə də aiddir, tədris prosesinə də aiddir. Özgüvənimizin formalaşması üçün bizim oxuduqlarımızın, bildiklərimizin bir məcmusun əhəmiyyətlidir vacib olan odur ki biz nə oxuyuruq? Nə dərəcədə bu oxuduğumuz ədəbiyyat bizim şəxsiyyətimiz kimi formalaşmamıza xidmət edir? Nə dərəcədə aldığımız informasiya istər sosial şəbəkədən, istər internet üzərində başqa platformalardan. Baxın, həmin platformada bizi öyrədici, yönləndirici məqamlar da var və yaxud da Ceyla xanım kimi e, belə deyək. Başqa məqamlar da var. Baxaq biz hansını seçirik və harda özümüzü daha çox ifadə edə bilərik. Biz özümüzü qiymətləndirə bilsək, erkən vaxtda bizim qiymətləndirməmizdə valideynlərimiz də iştirak etəmli. Müəllimlərimiz də iştirak etməli və əlbəttə ki, psixoloji yardıma da çox böyük ehtiyac var. Heç kim deməsin ki, mənim övladımın psixoloqa ehtiyacı yoxdur. Hamının psixoloqa ehtiyacı var. Çünki ola bilər ki, sizin övladınız e, böyük bir dahi, bir alimə çevrilə bilər, yaxud da çox istedadlı idmançı ola bilər, yaxud da başqa bir peşənin sahibi ola bilər, amma siz bunu bilmirsiniz. Onun içində bu enerji qaynar və uzun müddət bunu ifadə edə bilmir. Bəzən qorxudan ifadə edə bilmirik. Bəzən düşünürük ki, bu uğursuz olar və bütün ailə mənə e, mən kəsdir. Bu bu cəhətlər var və bunu birinci üzə çıxartmalıyıq. Və yalnız bundan sonra özünə güvənən, öz fəaliyyətinə, əməlinə, ağlına güvənən insanlar həqiqətən həm güclü insanlar olur, həm də cəmiyyəti həmişə bax bu cür insanlar önə aparıbdı. Cəmiyyəti geri qalmağa imkan verməyibdi. Cəmiyyəti cəhalətdən qurtaran insanlar məhz cəsarətli özünə güvənən kamil insanlardır. Baxın, bu sözlər çox bir-birinə yaxındır və biz o kamilliyə gedən yolu birlikdə evladımızla bir yerdə, onun müəllimi ilə birlikdə, onun psixoloqu ilə bir yerdə tapa bilsək bir çox problemlərin, hətta bəlkə də cinayətlərin qarşısını ala bilərik. Çünki özünə güvənməyən insanların bir anından cinayətkar olması mümkündür. Seri cinayətkarlarının fikir verək. Yoxsa böyük cinayət törətmiş insanlara fikir verir. Onların əksəriyyətinin cinayətkar olmasının elə səbəblərindən biri özgüvəninin olmaması. Yəni bu qədər təhlükəli bir məsələdir. Hələ mən demirəm ki, bu məsələlər şəx şəxsi faciəyə gəlir çıxa bilər. İntihara qədər gedib uzana bilər. Yoxsa insan öz özünü tapa bilməz, müəyyən yaşa qədər gəlir çatar və özünü necə ifadə etmək üçün özünü həyatda tapa bilməz. Və bu problemlərin qarşısını almaq üçün uşaqlıqdan evimizdə olan övladımızla həm tanış olaq, həm də imkan verək özgüvənə ne böyüksün çünki özgüvəni inkişaf etdirirsə, təsdiq etdirirsə, tanıda bilirsə, özü tanıyıb tanı tanıda bilirsə bütün uğurları qazana bilər. Görüşərik.